İsa bəy, Müsavat Partiyası bugün çox möhtəşəm bir qurultayına keçirir, hal-hazırda davam edir. Qurultaya hazırlıq mərhələsində və yaxud bundan sonraki mərhələdə hal-hazırda səs verən proses gelir. Ümumiyyətlə, qurultayla bağlı fikirləriniz bizə maraqlı və razısınızmı gelişdən? Maraqlı prosesdir və təbii ki, bütövlüklər çox razıyam və çünki Azərbaycan üçün görünməmiş bir şəffaflıqda qurultaya keçirilir. Azərbaycan üçün görünməmiş bir şəffaflıqda partiya daxili rəqabət nümunəsi ortalığı qoyulur. İndi səs verməyə geçin, görürsün ki, nə cür mükəmməl təşkil olunubdur və əminəm ki, səs verməyə nəticələri də, seçkin nəticələri də şəffaf şəkildə bütün dünyaya bəyan ediləcək və müsavatçılar öz iradələrini ortaya qoyacaqlar. Bu, siz demişkən, doğrudan da möhtəşəm bir prosesdir və mən də bunu çox yüksək qiymətləndirəm. Eyni zamanda prosesin gedişində, rəqabət şəraitində bəzi dostlarımızın uğur qazanmaq üçün daha çox, uğur qazanmaq üçün biraz bəzən müəyyən gerçəkləri təhrif etməkləri təbii ki, xoşa gələn deyil. Amma görünür, bu da demokratiyanın yaratdığı situasiyalardır. Müsavat bunu addım-addım gedərək təcrübəmizi daha da artırırız. Yəqin başqa siyasi qüvvələrdə müsavata baxıb gerçək demokratik seçkilər nümunəsini öyrənməli və öz təşkilatlarını tədbiq etməlidirlər. İsa bəy, biz hal-hazırda zala gəzdik, bir neçə şəxsə yaxınlaşdı, sual verdik. Qeyd etdilər ki, İsa bəyin vaxtında Müsavat Partiyası daha uğurlu idi və daha aktiv fəaliyyətdə idi. Buna razısınız mı? Eyni situasiyalar deyil. Yəni ki, sualın qoyuluşundan da asıldı bu cavablar. Eyni zamanda bəllidir ki, 89-92-ci illərdə Azərbaycanda müstəqil uğrunda böyük bir mübarizə gedirdi, kütləvi böyük xalq hərəkatı var idi. 90-92-ci ildə bir milli hakimiyyət var idi. 93-cü ildə Rusiyanın dəstəyi ilə həmin milli hakimiyyət süqutu uğradılandan sonra da müəyyən bir ənənələr qalmışdı və cəmiyyətdə müqavimət gücü qalmışdı. Və bu müqavimət gücünü Əliyev rejimi zaman-zaman azaltdı. 2000-ci il parlament seçkilərində, 2003-cü il prezident seçkilərində, 2005-ci il parlament seçkilərində və başqa seçkilərdə cəmiyyətə dəhşətli zərbələr vurmaqla, minlərlə insanları həbs etməklə, işgəncə altına qoymaqla cəmiyyətin müqavimət gücünü azaltdı. Və ona görə də indi ola bilər ki, ictimaiyyətin siyasi partiyaları dəstəkləmək rəqəmləri, göstəriciləri tutan ki, 15 il əvvəl, 20 il əvvəlkindən azdır. Ancaq bu, siyasi partiyaların indiki rəhbərliklərinin məsuliyyətinə aid deyil bu, gerçək vəziyyətin əks-sədasıdır. Eyni zamanda bu son 5 ildə, bu qədər mürəkkəb şəraitdə, Arif Acılı Müsavat Başqanlığı dönəmində partiyanın bu qədər əzmlə öz dəyərlərinə, öz prinsiplərinə sədaqət göstərməsi, mübarizə yolunu davam etdirməsi, rejimə qarşı mübarizəni davam etdirməsi böyük bir nəticədir və əminəm ki, bu mübarizə öz nəticəsini verəcək və Müsavat Partiyası və digər gerçək siyasi partiyalar, müxalifət partiyalarının mübarizəsi yaxın dönəmdə öz nəticəsini verəcək və Azərbaycanda xalqın hakimiyyətinin bərqərar edilməsi mərhələsi başlayacaq. İsa bəy, son salam belədir. Azərbaycan tarixində ilk dəfədir ki, hər hansı bir partiya bu qədər kütlə informasiya vasitəsinin iştirakı ilə birbaşa canlı yayımlarla qurultaya keçirir və davam edir. Hər şey demək olar ki, mətbuatın, istimaiyyətin gözü qarşısındadır. Və biz canlı yayımlar verdikcə belə bir şərhlər də qeyd olunurdu ki, digər rəqiblərin və yaxud namizədlərin səsləndirdiyi kimi Müsavat Partiyasının zəifləməsi. Əgər biz bunu göstərə bilərikmi, Müsavat Partiyasının zəifləməsinə bəzən xaricdə və yaxud Azərbaycanda bir sıra şəxslərin Müsavat Partiyasının adını da mühacirə alverində hallandırması oldu? Müsavat Partiyasına qarşı uzun illərdir ki, böhtan kampaniyası aparılır. Son 5 ildə də bu böhtan kampaniyasının daha da kütləvi hal almasını görürük. Amma bu qədər böhtanlar olduğu halda, o böhtanlarda irəli sürülən iddiaların heç birinin sübut olunmaması da bir gerçəklik. Və bugün bu qədər
media strukturlarının, televizyonların, kameraların, jurnalistlerin iştiraki ilə müsavatın bu qədər şəffaf qurultayının keçirilməsi cəmiyyətdə əksədə oyanır. Və eyni zamanda həm hakimiyyətdə narahatlıq yaradır ki, avtoritar bir rejimli ölkədə müsavat partiyası demokratiya nümunəsi göstərir və təbii ki, bu hakimiyyəti ciddi narahat edir. Həm də müəyyən müsavatı özünə rəqib bilən siyasi qüvvələr narahat olurlar ki, onların üzvləri gec-tez onlardan gerçək seçki tələb eləyəcək, gizli səs vermə tələb eləyəcək, şəffaf səs sayma tələb eləyəcək, apponentlər üçün, rəhbərliyə namizədlər üçün bərabər rəqabət imkanları yaradılmasını tələb edəcək. Yəni, burada gördüyünüz məsələlər apponentlərin gerçək bir debatının təşkil olmasını tələb edəcək müsavatda olduğu kimi. Bunu müsavatı özünə rəqib hesablayan partiyalarda görürlər və təbii ki, müəyyən narahatlıq keçirirlər. Eyni zamanda müsavatı özünə düşmən hesab edən müəyyən qüvvələr var. Bu xarici ölkələrdə və onların burada uzantıları var, şəbəkələri var. Onlar da narahatlıq keçirirlər. Ona görə də müsavata qarşı böhtan kampaniyası, yalan kampaniyası davam edir. Amma bu heç bir şey dəyişməyəcək. Çünki hər şey cəmiyyətin, xalqın gözü qarşısına baş verir. Və bugün qurultayda da başqanı, MNTK üzvlərini, sərbəst məclis üzvlərini, müsavat üzvləri seçəcəklər. Sabah da Azərbaycanda seçkilər olanda Azərbaycan dövlət başçısını və deputatlarını Azərbaycan xalqı, Azərbaycan seçiciləri seçəcəklər. O zaman da bugün qurultayda həqiqətlə çıxdığı kimi, o zaman da Azərbaycanda gerçək həqiqəti hər kəs görəcək. Təşəkkür edirəm. Sağ olun.